Hər vaxtınız xeyir olsun. Bugün istəyirəm Azərbaycan və Türk xalqının hoviyyətlərinin birindən söz açam. Hünər sahəsində rəqsidən danışam. Ki, bəzilər adlarını qoyublar mürəbbi, rəqs müəllimi. Amma gəlirlər fars oxuyanların musiqiləri ilə, fars oxumaları ilə Türk və Azərbaycan rəqsini öyrədirlər. Bunlar bizim hoviyyətimizlə istəyirlər döyüşələr. Hoviyyətimizin varlığımızın istəyirlər qarşısında dayansınlar. Puluna, nə qiymətə? Adam varlığın, hoviyyətin, düşüncəsin, dilin, hünərin və musiqisini sata bilər. Mən bunu sordum və dedilər təəssüflər olsun belə bir işə ki, bəzi rəqs mürəbbiləri, rəqs müəllimləri gəlirlər pula görə Azərbaycan və Türk xalqının rəqsin farsı musiqilərlə, farsı oxuyanların musiqiləri ilə gedirlər və klaslarda, başqa evlərdə öyrədirlər. Bu Azərbaycanın hoviyyətinə,